Videolarımızı beğenmeyi, kanala abone olmağı ve bildirişleri açmağı unutmayın. 8 noyabr Azərbaycanda zəfər günüdür. Artıq 3 ildir ki, Azərbaycan xalqı 44 günlük savaşda qazandığı zəfəri təntənəli şəkildə qeyd edir. 8 noyabr 44 günlük savaşın 43-cü günü idi. Eyni zamanda Qarabağın baş tacı sayılan Şuşanın işğaldan azad edildiyi tarixdir. Dəmir yumruq əməliyyatının son akordudur. Məhz həmin gün Müzəffər Ali Baş Komandan Şəhidlər Xiyabanından Azərbaycan xalqına xoş müjdəni verdi. Ölkə başçısı böyük iftixar və qürur hissi ilə söylədi ki, Əziz Şuşa, biz qayıtmışıq. Əziz həmvətənlər, əziz bacılar və qardaşlar, böyük fəxarət və qürur hissi ilə bəyan edirəm ki, Şuşa şəhəri işğaldan azad edildi. Şuşa bizimdir, Qarabağ bizimdir. Əslində Şuşa uğrunda döyüşlər noyabrın 1-i başlamışdı. Ordumuz Daşaltı və Laçın dəhlizi istiqamətindən Şuşaya yaxınlaşmışdılar. 6 noyabrda xüsusi təyinatlı qüvvələrin ilk bölüyü Şuşaya ayaq basır. Şiddətli şəhər döyüşləri başlanır. Bir günlük ağır döyüşlərdən sonra erməni qüvvələri darmadağın edilir. Yüzlərlə itki verən ermənilər Xankəndi istiqamətinə geri çəkilirlər. Noyabrın 7-si saat 13:30-da Şuşaya şanlı Azərbaycan bayrağı sancılır. Həmin gün axşam saatlarında Şuşa düşmən törtöküntülərindən tam şəkildə təmizlənir. Ordumuzun Xankəndi istiqamətində hücum əməliyyatına hazırlaşdığını görən ermənilər qəti qərar qəbul edirlər. Onlar kapitulyasiyadan başqa yol qalmadığı haqda düşüncələrini qətiləşdirirlər. Noyabrın 9-undan 10-una keçən gecə Ermənistanın başnaziri Nikol Paşinyan kapitulyasiya haqdına imza atır. Beləliklə, 8 noyabrda Qarabağın açarı olan Şuşanın azad edilməsi ilə düşmən ağ bayraq qaldırır. Şuşa şəhəri tam olaraq düşməndən təmizlənsin və Şuşa şəhərinin müdafiəsi təşkil olunsun. Baxmayaraq ki, şəhidlərimiz, yaralılarımız oldu, itkilərimiz oldu. Lakin buna baxmayaraq, oranın alınması bütün millətimiz üçün baş ucalıq idi. Biz öz şərəfimizi geri qaytardıq. Biz Şuşanı qaytarmadıq təkcə. Biz Azərbaycanın namusunu, qeyrətini geri qaytardıq. Şərəfini bərpa etdik, mən fikirləşirəm. 200 ildən sonra Azərbaycan itirdiyi torpaqlarının bir qismini azad edir. 44 günlük savaş dünya hərb tarixinə 5-ci nəsil silahların ilk dəfə tətbiq edildiyi müharibə kimi düşür. Şuşanın azad edilməsi əməliyyatı hərb tarixi dərsliklərinə salınır. 15 oktyabr 2023-cü ildə Ali Başkomandan Xankəndi, Xocalı, Əsgəran və Xocavənddə Azərbaycan bayrağını ucaldır. 3000 şəhidin qanı bahasına Azərbaycan öz ərazi bütövlüyünü tam şəkildə bərpa etməyi bacarır. Biz səni dirçəldəcəyik.